Türkiyə Universitetləri məzunları İctimai Birliyi gənclər arasında Azərbaycançılıq məfkürəsinin təbliği layihəsi çərçivəsində İsmayılda tədbir keçirib. Tədbirdə layihənin əhəmiyyətindən danışılıb. Məqsədinin ölkəmizdə vətənpərvər ruhlu gənclərin yetişdirilməsinə təkan vermək olduğu bildirilib. Layihə çərçivəsində bir çox işlər görülüb. Azərbaycançılıq ideologiyasının təbliği ilə bağlı konfrans, şeir, mahnı, rəsm və gənc jurnalistlər arasında yazı müsabiqələrini buna misal göstərmək olar. Çıxışlarda eləcə də xarici ölkələrdəki diasporumuzun fəaliyyətinin daha da gücləndirilməsinin vacibliyi vurğulanıb. Sonda tədbir iştirakçıları birliyin diplomları ilə təltif edilib. Layihəmiz silsiləvi bir şəkildə Azərbaycanımızın 7 bölgəsini əhatə edərək keçirilir. İlk olaraq Gəncə şəhərindən başladı, daha sonra Lənkəran, Şirvan, Qusar, Göyçay və bu gün də İsmaili şəhərində keçiririk. Məqsəd gənclər arasında Azərbaycançılığın təbliğində dini maarifçinin roludur.